Xoş gördük əziz dostlar. Bu dəqiqələrdən İctimai Televiziyanın efirində ortaq məxrəcdir və biz bugünkü ortaq məxrəcdə yaxın tariximizə nəzər salırıq. Bir zamanlar bizim çoxumuz inanmışdıq ki, bizim böyük bir vətənimiz vardı, SSR vardı. Zaman elə gətirdi ki, düşüncəmiz də dağıldı, SSR-i də dağıldı. Və Azərbaycan torpağı, bizim doğma torpağımız bizim qanımızla yuyuldu. 90-cı ilin 19-20 yanvar hadisələrinə biz bugündən baxacağıq və bu məsələyə 4 aspektdə yanaşırıq. Birinci, tarixi mənada yanaşırıq. Bir çoxları deyirlər ki, həmin tarixi dövr sona qədər öyrənilməyib. Təfərrüatları öyrənilməyib. İkincisi, biz Azərbaycanda bu məsələ ilə bağlı, 19-20 yanvar hadisələri ilə bağlı mükəmməl internet saytlarının olub-olmamasını araşdırırıq. Üçüncüsü, dərsliklərimizdəki materiallar bizi qane edirmi? Bəzən deyirlər ki, dərsliklərimizdəki materiallar ya səhtidir, ya da bir-birinə oxşardır. Dördüncüsü isə Azərbaycan mediası bu illər ərzində 19-20 yanvar hadisələrini nə dərəcədə diqqətdə saxlayıb? Əvvəlcə bir sorğuya birlikdə baxırıq. ...20 yanvar hadisələri lazımı qədər öyrənilibmi? 20 yanvar hadisələri əlbəttə müzakirə olunubdur, onun haqqında müəyyən qərarlar qəbul edilib. Amma mailə gəlir ki, bu qərarlarla bu işdən əl çəkmək olmaz. Mənim fikrimcə bu hələ sona qədər öyrənilməyib. Bu daha da tədqiq olunmalı və araşdırmalı bir məsələlərdir. Çünki bu həm bu hadisə, həm Azərbaycan xalqının şanlı səhifəsidir, tarixi bir anıdır və buna görə də belə düşünürəm ki, Azərbaycan alimləri və köklənmiş ziyalıları bu anı, bu tarixi hadisəni araşdırmalı və bunun günahkarlarını tapmalı və bu günahkarlar öz etdiyi əməllərinə görə cavabdeh olmalı. 20 yanvar hadisələri araşdırılır. 20 yanvara çoxlu filmlər həsr olunmalıdır, kitablar yazılmalıdır, dram əsərləri yazılmalıdır, şeirlər poemalar yazılmalıdır ki, yeni yetmələr, gənclər, yeni anadan olan uşaqlar böyüdükcə bu hadisələrini yaşaya bilsinlər. Nə qədər ki, bizim millətimiz, xalqımız bir millət kimi mövcuddur, daim bu fikirlər yenilənməlidir. Çünki millət inkişaf etdikcə təfəkkür inkişaf edir və yeni fikirlər formalaşır. Və bunun ideoloji baxımından bir millət kimi, necə ki, 20 yanvar bir faciə olmaqla yanaşı bizim millətin təfəkkürünü birləşdirdi, millət kimi bizi bir yerə yığdı. Bundan sonra da istər yazılı ədəbiyyatda, istər şifahi ədəbiyyatda, istər efirlərdə bunun canlandırılması, bunun xalq içində, kütlə içində çıxardılması yalnız bir məqsədə xidmət edəcək ki, bizim tariximizi unutmamağımız, 20 yanvar şəhidlərinin xatirəsini daim yaşatmağımız. Kərəm müəllim, ilk sualımız sizə olacaq. Həm bu dövr, 19-20 yanvar hadisələri, həmin tarixi dövr kifayət qədər araşdırılıbmı? Və yaxud Azərbaycan vətəndaşlarının düşüncəsinə münasibətiniz necədir? Müəyyən bir dövr keçməlidirmi? Tutaq ki, 100 il, 200 il keçməlidirmi həmin dövr öyrənsin? Buyurun. Ümumiyyətlə, istənilən bir tarixi hadisənin öyrənilməsini qaydası var. Necə ki, tibb elmindəki müəyyən mərhələlərlə xəstəyə diaqnoz qoyulduğu kimi, tarixi hadisəni də dəyərləndirmək üçün mərhələdən keçməlidir. Birincisi, bu hadisənin səbəbi, ikincisi, bu hadisənin gedişi, üçüncüsü, bu hadisənin nəticəsi. Məncə, səbəb, gediş və nəticə əlaqəsi qurularsa, istənilən hadisəni, belə deyək, ışıq üzünə çıxartmaq mümkündür. Və yanvar hadisəsi elə bir dövrdə baş verdi ki, istər elektron kütləvi informasiya vasitələri olsun, istərsə dünyaya çıxış məsələsi olsun, yetərincə belə deyək də aşkar şəkildə gedirdi. Hətta baxmayaraq ki, Sovet Rus SSR-i o dövrdə Bakını qapalı şəkildə saxlamışdı. Hətta enerji blokunu da partlatmışlar Azərbaycan televiziyasının. Yenə də gec də olsa dünya ictimaiyyəti bu hadisədən xəbər tutdu. Yəni bunu tam gizli şəkildə saxlaya bilmədi. Elə tarix hadisələr var, məsələn, Xatın hadisələri deyilən bir hadisə var. İndiyənə qədər o Xatın hadisələrini istəyirdilər ki, almanların ayağına bağlasınlar. Sonradan məlum oldu ki, elə Sovet əsgərlərinin özləri həmən kəndi güllələyiblər ki, gələcəkdə almanları ittiham eləsinlər. Bəs 20 yanvarın səbəbi nədir? Məncə, istər o dövrki kütləvi informasiya vasitələrində, istərsə də elə indiki dərsliklərin özündə də 20 yanvarın səbəbləri aşkar şəkildə verildi. Yəni, erməni cəlladları tərəfindən sıxışdırılan Azərbaycan xalqının azadlıq mübarizəsini boğma. Burada başqa bir səbəb nə axtarmaq mümkündür? Məsələn, ali məktəb uşaqları da bilirlər ki, Azərbaycan tarixi bütün fakültələrdə keçilir. Azərbaycan tarixi bütün siniflərdə keçilir.
ata yurdundan başlayaraq ta 11-ci sinifin Azərbaycan tarixinə qədər. Və həmin kitablarda, yəni ata yurdundan başlanan informasiya 11-ci sinifin Azərbaycan tarix kitabında tamamlanır. Məzmun sizi qane eləyir, dərsliklərdəki məzmun, mahiyyət? Ümumiyyətlə, mütləq heç nə yoxdur. Mütləq heç nə yoxdur. Ancaq yəni, orta səviyyəli bir Azərbaycanlının həmin hadisiyə dəyər qiymət verməsi üçün məncə kifayətdir oradakı materiallar. Yəni, ata yurdunda az yaşlı, hansı ki uşaqlar o dərsliyi, səhv eləmirəmsə, 11 yaşında oxuyurlar. Yəni, 11 yaşında uşağın biləcəyi səviyyədə həmin materiallar verilir. Biz bunun orada detallarına gedəcəyik. Faiq müəllim bizə məlumat verəcək həmin dərsliklər də buradadır. Amma jurnalist olaraq Vahid Qazidən soruşmaq istəyirəm ki, həmin suala siz necə cavab verərdiniz? Həmin tarixi dövr kifayət qədər araşdırılıb yoxsa yox? Müəyyən dövr lazımdır. Həmin hadisələrin iştirakçıları sağdılar. Həmin hadisələrdə birbaşa iştirak eləmiş adamlar, istəyir Moskvada olsun, istəyir Bakıda olsun, bunlar sağdılar və istər istəməz əsl həqiqətlərin ortaya çıxması üçün görünür müəyyən dövr lazımdır. Və yaxın, müəllim dedi, ermənilərinlə bağlı 20 yanvarı belə biz deyirik, təbii, təbii bu var. Amma mən iki cür baxış var məsələ. Bir var, biz baxırıq daxildən, yəni bu bizim faciəmizdir və yaxud da bu bizim qəhrəmanlıq bir dastanımızdır. Nə cür səsə yaza bilərik bunu. Amma bir bax, xarici baxış. Xarici baxış olur ki, siz yerdilən bir ölkə süquta uğruyurdu və artıq bu fəsadların verməyə başlamışdı. 86-cı ildə Almatada, 88-ci ildə Minskdə, 89-cu ildə Tbilisidə, hansında ki, hər birində bunların kifayət qədər xeyli insanlar ölmüşdülər. Yani, Tbilisidə artıq 16 nəfər ölmüşdü. Bakıda ən çox bizdə olmuşdu ölüm hadisəsi. 137 nəfəri rəsmi deyirlər, amma deyilənə görə daha çox idi ölənlərin sayı və minə yaxında burada bizim 50-lər yaranmışdı. Sonra Düşənbədə, Vilniusdə, bunlar mən ona görə deyirəm ki, Riqada, onların Riqada 5 nəfər, Vilniusdə 15 nəfər ölmüşdü, yaralıları ilə demirəm. Bunların hamısı da kompleks şəklində baxmaq lazımdır. Və belə baxanda tamamilə fərqli situasiya yaranır. SSR dağılırdı və SSR dağılmasında ki, bir çox ölkələrdə, bir çox respublikada, bir çox şəhərlərdə bu proses gedirdi. Azərbaycandakı 20 yan var da bu kontekstə baxılmalıdır. Görün nə qədər bir şəhərlərdə, ölkələrdə baş vermiş hadisələr, misal çəkdim mən. Yəni, SSR dağılırdı və bu SSR-in dağılma prosesində bu proses ciddi təkan verən olaylar var. 20 yan var da həmin olayların biridir. Bu siz də fikirləşirsiniz ki, hələ sona qədər öyrənilməyib. Əlbəttə öyrənilməyib. Söhbət imperiya qarşı mübarizədən gedirdisə, onda bunun bir balaca da qədimə getmək olar. Yəni, Macaristan hadisələrinin, eləcə də Çexoslovakiyada, Polşada baş verən hadisələrin elə bir ki, o zəncirvari reaksiyanın SSR-i daxilinə keçməsi idi əslində. Buna biz öz, yəni Azərbaycan aspektindən baxandı. Təbii ki, hər qırğında bir vasitəçidən istifadə edilir. Bəzən biz məsələn deyirik ki, ermənilər. Yəni ermənilər olmasa belə imperiya başqa bir millət tapıb bunu eləyəcəkdi. Bəli, bəli. Məsələn, çox qəribə bir fakt var ki, 1828-ci Türkmənçay müqaviləsi zamanı nəzərdə tutulmuşdu Asturyalıların bura köçürülməsi, heç ermənilər nəzərdə tutulmurdu. Sonradan o Çar Rusiyasının hakim dairələr gördülər ki, sadəcə Asturlar Ruslara yetərincə kömək elə bilməyəcək. Ona görə ermənilər köçürdülər. Ermənilər bir vasitə idi və bu vasitəni də qızışdıraraq 20 yanvar faciəsini sanki onların üstündən törədildi. Yəni, niyə onu duruq? Burada canlı şahidlər var. O güllə atanların əksəriyyəti Krasnodardan yığılmış ermənilər idi çox. Bəli, o zaman belə deyirdi, da rezervist deyirdilər onlara. Ehtiyatda olanlar, yəni təsdiq eləyərlər bu canlı iştirakçılar o hadisəni. Çoxunun da gözləri içkidən qıpqırmızı qızarmış formada. İçkidən müxtəlif dərmanlar var. Bəli, müxtəlif dərmanlarla coşdurulmuş adamlar idi. Kərəm əlim, bir məsələni də sizdən soruşmaq istəyirdim. 20 yanvar hadisələri, yəni müəyyən bir tarixi dövrədə SSR-i dağıldı və bitdi deyə yanaşaq, yoxsa bunu da biz dünya ictimaiyyətinin nəzərinə çatdırmalıyıq? Mən onu elə belə demədim bayaqki o ifadəni. Yəni, tarixi hadisə nə cür qiymət verilir? Səbəbi, gedişi və nəticəsi. 20 yanvara faciə deyirik. Amma gəlin nəticəsi görək nə oldu. SSR-in dağılmasında təbii ki, o zəncirin həlqəsinin birinin qopmasında 20 yanvarın böyük rolu oldu. Yəni, adi bir misal deyim, 20-ci illərdə SSR-i bərpa ediləndə keçmiş Çar Rusiyasının yerində. Fikir verin, hansı ölkələr müttəfiq respublika status ala bildi? O ölkələrin ki, keçmişdə ərazilərində dövlətləri var idi. Və azadlığı da vermirlər, azadlığı alırlar. Həmin hadisələr də mənim yadıma düşür.
bizlə oxuyan çeçenlər vardı, hansı ki biz sonradan çeçenlərin qəhrəmanlığını həmişə tərifləmişik. O çeçenlər az qalırdı diz çökə bizim qarşımıza ki, siz nə qəhrəman millətsiniz. Siz Sovet əskərinin üstünə əli alın, Sovet tankının üstünə əli alın getdiniz. Dünyada çox məşhur universitetlərin sovetologları var, orada işləyirlər. Yəni Soveti öyrənən mütəxəssislər var. Onların istinad etdiyi materiallar var. SSR'in süqutu, o materialların çıxışlarına baxanda, görürsün ki, Azərbaycanla bağlı, 20 yanvarla bağlı materiallar azdır, istinadları çox az eləyirlər. Əksər burada nədir? İki aparıcı hadisədir. Bayaq nə qədər az çəkdim, misallar göstərdik. Tbilisi, Tiflis qırğını, 9 aprel 89-cu ildə bir də Riga. Əsas bunlar deyilirdi. Çünki həmin dövrdə o hadisəni işıqlandıra biləsi, ortaya çıxara biləsi, müxtəlif dillərdə informasiyanı ötürə biləsi bəlkə də yaxşı şanslar var idi. Yəni jurnalistlər var idi bəlkə daha səbəblər araşdırıla bilər bunu. Amma baxmayaraq ki, Azərbaycandakı faciə daha böyük. Əlbəttə 16 nəfər ölü. Tiflis də olursa, 137 hələ biz bildiyimiz rəsmi budursa, görün maşallah baxın nə boydadır. Gözləmək ki, hansısa xarici ilə bilim ölkələrdəki universitetin tədqiqatçıları, elmi işlərini yazanda bu sovetologlar gəlib bunu tapmalıdır yox, biz verməliyik onlara. Və koyduğunuz bugünkü məsələ də kifayət qədər aktualdır. 20 yanvar hadisələrini kifayət qədər bilənlər var. Akademiyanın tarixin üstü var, ayrı-ayrı qurumlar var, onlar tədqiqat aparırlar, bu işləri öyrənirlər. Amma o demək deyil ki, biz əgər mən şəxsən məlumatsızam deyə bundan ətraflı iş görülməyib və yaxud bu tədqiqat aparılmayıb, dayandırılıb. Hər il istəyir Xocalı hadisəsi günlərində. İstər 20 yanvar hadisələri ərəfəsində bizim dünyadakı ayrı-ayrı ölkələrdəki səfirliklərimiz vasitəsilə, diasporlar vasitəsilə özümüz də görürük, izləyirik televiziyalarla, mətbuatdan oxuyuruq, iş aparılır. Yəni biz görülən işləri də heçə vura bilmərik. Yəni ola bilsin 2 nəfər, 3 nəfər, 5 nəfər məlumatsızdır. O da bizim bəlkə səhv işimizdir ki, görülən işlər haqqında məlumatlandırmırıq. Marifləndirmirik cəmatımızı. Bu başqa məsələdir. Ona görə də qaranlıq qalır, cəmiyyətdə belə bir fikir yaranır ki, əlbəttə işlər dayandırılır və yaxud iş getmir. Mənə elə gəlir ki, bu cür qiymət vermək olmaz. Qaldı dərsliklərə. Əgər imkan varsa, mən deyim elə onu. Bir sual var. Biz onu eşidək, vətəndaşımızın bizə sualı var. Elvin Rəhimli Masallı, Xocalı faciəsini əks etdirən abidələrə ölkəmizin bir çox yerlərində rast gəlinir. Bəs 20 yanvarla bağlı belə abidələr iri şəhərlərimizdə və rayonlarımızda niyə azdır? Kimsə bu suala cavab vermək istəyir, Kərəm müəllim, bəlkə sizin münasibətiniz var. Bir millətə dalbadal onun hər dəfə faciə dedikcə. Amma bu həm də bir qəhrəmanlıq səhifəsidir. Əlbəttə qəhrəmanlıqdır. Mən məsələn o fikir verirəm də qonşu ölkələrdə nəyəsə tədqiq məsələsi. Elə həmin gürcülərin o 9 aprel hadisəsini. Gürcülər onu tamam başqa tür şeylər, izah edirlər ki, SSR-nin elita növlü, qoşun növünə qarşı biz silahsız mübarizə apardıq. Yəni, bu fonda qoymaq olar. Bir xalq olaraq, yəqin ki, mən razılaşacaq və belə deyirəm ki, bizdə unutkanlıq yox, unutkanlıq demək istəmirəm ona. Məqsədə çatandan sonra arxayınləşmək var. 20 yanvarın hadisəsinin anatomisinə baxanda nə idi orada məqsəd? Azərbaycan müstəqilliyinə çatmalı, müstəqil olsun, istiqlala qovuşsun. Azərbaycan müstəqil olub, istiqlalına qovuşub, artıq qutardı məsələ. Biz hamımız etiraf eləməliyik ki, 20 yanvara qoyulan abidə dünyanın heç yerində yoxdur Azərbaycandakı kimi. Böyük abidə. Şəhidlər xiyabanımız var. Bütün dünya, bəli, möhtəşəm bir abidə var. Möhtəşəm qonaqlar bura gələndə birinci Şəhidlər xiyabanına gedir. Bundan böyük abidə, yəni heç mən ondan böyük abidə təsəvvürümə də gətirə bilmirəm. Əslində, rayonlarda da biz hamımız rayonlarla bağlı adamlarıq, gedirik məsələn rayonlara gedəndə o bir şəhidlər, onların bir şəhidlər qəbristanlığı var ayrıca. Mən onu ola bilər abidə şəklində başqa cür də eləmək olar, amma mənə elə gəlir ki, bu da bir abidə. Müxtəlif rayonlarda olmağı sual. Təbii, o da var, rayonlarımızda da var bu şeylər. Yəni, rayonlardan olan adamların qəbirləri var, o eyni zamanda bu hadisələrin davamı kimi Qarabağ hadisələrində ölənlərin, rəhmətə gedənlərin orada bastırılması, bu da bir ənənə kimidir. Yəni, bu demək olmaz ki, tamamilə yoxdur. Yəni, mən özüm Beyləqan rayonlarım. Bizim deməli, Beyləqan rayonu 1-ci Şahsevən kəndində də 20 yanvar şəhidlərinə abidə qoyulub. Bu, 1-ci sinifdən 11-ci sinifə qədər hər il 20 yanvar günü şəhidlər xiyabanı ziyarət edilir. Yəni, uşaqları da yəni, məktəbdə aparılıb həmən şəhidlər xiyabanı ziyarət edilir. Buyurun, münasibətinizi deyin. Bu, 20 yanvar hadisələri Azərbaycanda gedən milli azadlıq mübarizəsidir. Bunu bu formada dünya istimaiyyətinə çatdırmaq lazımdır. Lakin Qarabağda gedəndə hadisələri zamanı Xocalı faciəsi baş verib, birbaşa Rusiyanın
366. alayının bu bir soygırı birbaşa mıydı? İştirakında bu bir soygırımıydı ve bu Azerbaycan'ın arazi bütövlüğü uğrunda gedən bir mübarizaydı. Hansı ki Azerbaycan torpaqları işgal olunmuştu. Biz dərslik məsələsinə gəlirik, ama bir sual var. Birlikdə baxırıq. Aytan Ağayeva, Lənkəran. Mütəxəssislərdən soruşmaq istəyirəm ki, 20 yanvar hadisələri ilə bağlı bəzi dərsliklərdəki məlumatlar niyə bəsit və statik xarakter daşıyır? Dərslikdə ya gərək bədii əsərdən nümunə verək. Bədii əsərdən olsun ki, uşaq oxusun bu hadisələrlə bağlı. Ya da statistik məlumat verilməlidir. Yəni 20 yanvar hadisələri birbaşa elə statistik məlumatlarla biz bax hamımız danışanda deyirik bir belə adam ölüb, bir belə hadisə bax bunun əhatə dairəsi necədir, kimlərdir filandır. Və kim deyir ki orada statistik məlumat? Bax orada Larisa haqqında məsəl uşaqlardır, o məktəblilər də ölmüşdü də orada bu hadisədə. Mən birinci sinifə baxmaq istəyirəm. Siz birinci sinifə, mən balaca bir məlumat verim, tamaşaçılar da bilsin, elə buradakı yoldaşlar da bilsin. Son illər orta məktəblər, bir dəqiqə xahiş edirəm, mikrofonu götürsün, kiminsə götürsünlər. Birinci sinif, mən məlumat üçün deyirəm ki, hansı kitablarımızda nələr var? Birinci sinif ana dili, şəhidlər xiyabanı. Birinci sinifdə şəhidlərlə bağlı nə qədər söz demək olar? 6 yaşında uşağa əlbəttə 5 kəlmə, 10 kəlmə söz demək olar. İkinci, bəli, mən onu istəyirəm bizim operatorumuz götürsün. Şəhidlər xiyabanı, həm tankın şəkli əl-ələ verib, bax, o tərəfdə də xahiş eləm baxsınlar. Yəni, və bu qədər materialda məlumat var. Və mahiyyətinə də Faiq müəllim, olarmı baxaq? Bəlkə bir, mən o məlumatları verim, sonra siz deyərsiniz. Ümumiyyətlə səbəblərindən də danışılıb və nə Rus bölməsi üçün Radnaya Reşdə də var. Birincisi, ikinci sinifdə Azərbaycan dili, əbədi məşəl, material var. Üçüncü sinif Azərbaycan dilində qorxulu yanvar gecəsi. Dördüncü sinif həyat bilgisi dərsliyində fədakarlıq. Beşinci sinif Azərbaycan dilində Larisa'da şəhidlərdən biridir. Ədəbiyyat dərsliyində beşinci sinifdə faciə haqqında məlumat və Vahabzadənin şəhidlər şeiri. Ata yurdu dərsliyində, yəni beşinci sinifdə qanlı yanvar. Altıncı sinifdə ədəbiyyat dərsliyində ağla qərənfil ağla. Məmməd Aslanın 7-ci sinif Azərbaycan dilində Rafiq Səməndərin 20 yanvar şəhidi əsəri, 8-ci sinif Azərbaycan dilində Vahabzadənin şeiri, 9-cu sinifdə Azərbaycan dil dərsliyində Şəhid Balalar, 11-ci sinif Azərbaycan tarixi dərsliyində Xalq Hərəkatı, artıq tarixi aspektdə öyrənilən Azərbaycanda azadlıq hərəkatının başlanması, siyasi vəziyyət və 20 yanvar faciəsi. Təsəvvür eləyin, orta məktəb dərsliyində bir uşaq 11 il oxuyur. 11 ildə bu qədər məlumat, hər sinifdə demək olar məlumat verilir. Mənə, siz baxın, elə belə tamaşaçılar, buradakı yoldaşlar, nə qədər məlumat vermək olar? Mən istəyərdim ki, o verilən... Mikrofona deyin, zəhmət olmasın. Məsələn, kitablar burada, siz burada. Bəli. Mən sizi qanə edirəm. O hansı ki, siz siniflərlə böldüyünüz birinci sinif, vaxt nə qədər ayrılır? Yox, vaxtı, mən sizə vaxtı deməliyim. Olsun bir saat. Mən bu qədərin sizə göstərə bilərəm ki, nə qədər material var. Məsələn, burada sizi nə qanə eləmir? Baxın, materiala baxın. Mən gözüm görmür, qanə yox. Aha. Bilirsinizmi, biri var ki, məsələ... Mikrofona danışın. Biri var ki, məsələ, şagirdə, deyək, bir saat ərzində, 45 dəqiqədir. Bir 45 dəqiqəni, deyək ki, 5 dəqiqəsini keçəsən, qalanın başqa dərsini keçəsən. Biri də var ki, mütəmadi, yəni o şagirdlər, o 5 dəqiqədə nə alacaqlar? Orada məsələ... Bir dərs necə 5 dəqiqəsi keçirə bilər? Dərs 1 saata keçilir. 1.45 dəqiqə. Başa düşdüm. Bir dəqiqə gözləyin. Siz xahiş edirəm bildiyimiz şey deyək də, orada öyə olsun ki, 2 saatlıq mövzu var. Mən indi saatla demirəm onu. Yəni konkret hər sinifdə bu mövzu ayrılan materialı deyirəm. Ola bizim, aramızda müəllimlər var. Tutalım, 11 ildə ən azı 11 saat, belə deyək də, 1 saat ayrılsa, 11 saat Şəhidlər Xiyabanına vaxt ayrılıb. Ən azı. Hər ildə 1 saat keçilsə, amma 5-ci sinifdə 3 saat keçilib. Gördünüz ki, 3 dərslikdə. 11 saatlik dərs, yəni demə belə demək istəyirlər. 11 saniyəli sevgi yarada bilirmi? Bax, onu deyirsiniz. O ayrı məsələdir. Əgər biz ömrümüz boyu
bir əsər haqqında, bir ata haqqında, bir ana haqqında, bir dənə məhəbbət haqqında bir mövzu keçib 11 saniyəlik ondan bir şey qazana bilmiriksə, təbii ki 11 saatda da bəzən qazanan da olacaq, qazanmayan da olacaq. O baxır, təkcə dərsliyin üzərinə, mən üzr istəyirəm Kərəm müəllim, dərsliyin üzərinə dərslik kütləvi informasiya vasitəsi deyil. Dərslik müxtəlif mövzulardan biri də salınıb və 11 saat mən əslində fikirləşirəm ki, şəhidlər 20 yanvarla bağlı 3 sinifdə də, bir aşağı sinifdə, orta siniflərin birində, yuxarı siniflərdə əsaslı şəkildə mən belə fikirləşirəm ki, keçilsə də kifayətdir. Bir ildə ola bilər ki, yəni imkan varsa ki, yəni indi sizin dərsliklə bağlı demirəm, ümumiyyətcə cəmiyyət kütlə el oba bilsin ki, bəli, bugün azadlığın bu qəhrəmanları, bu şəhidləri heç olmasa, düzgün sual qoydunuz, ildə ikicə dəfə. Şov proqramlar gündə gedir. Bəli. Ailəmizlə oturub ona biz baxa bilmirik. Bəli, bax bizi də narahat edir. Bunu bəli, uşaqlarımıza yaşına uyğun, cəmiyyətə uyğun vermək lazımdır. Axı biz çox düzgün qeyd etdik, biz həmin 90-cı ildə o faciəni faciə kimi qəbul etdik və ondan sonra biz qəhrəman bir əlil deyilik, qəhrəman oğullarıq, Azərbaycanın oğullarıyıq biz. Biz qəhrəmanlıq günümüzü qeyd edirik bugün, biz faciə günümüzü yox. Mənim, sənin nədir payın? Siz özünüz həmin qeyri-hökumət təşkilatında birləşmişsiniz, elə deyilmi? Sultan müəllimin rəhbərliyi etdiyi təşkilatda. Siz il ərzində hansı işləri görürsünüz? Biz əlbəttə şəhidlərlə, şəhid ailələri ilə, əlillərlə, onların səhhəti ilə, onların çatışmayan, o hansı ki, Allaha çox şükür ki, yaxşı insanlarımız da var. 20-ci yanvar faciəsinin əlillərini, şəhid ailələrini diqqətdə saxlayan insanlarımız var bizim. Biz nə iş görə bilərik? Sizin dərsliklərə münasibətinizi? Dərsliklərə münasibətim... Siz deyin, bizim sorğumuz olacaq. Qeyd elədim, bayaq da qeyd elədim. Dərsliklərə münasibətim haradasa bir 80%, 70% məni qanı eləsə də, Vahid müəllim çox düzgün qeyd elədi ki, o həmin effekti verə bilirmi? Sadəcə olaraq orada hansısa bir şeirin salınmağı və hansısa bir şəhid haqqında bir məlumatın verilməyi bütün şəhidlərin, yəni əhatə olmaq, onun haqqında o insanlarda təsəvvür yaramağı deməkdir. Siz hansı ilə tanışsınız? Mən o dərsliklərin böyük əksəriyyətində oxumuşam. Və hətta sizin o dərsliklərə daxil elədiyiniz şeirlərin müxtəlif kitablarda da var ki, bizim cəmiyyətdə də o kitablar var və biz o materialları bilirik ki, o dərsliklərdə var. Sultan Məlik, bizə faktlar deyin. Konkret fakt və kitablar da buradadır. Nə sizi qani eləmir? Neçənci sinifdən nə sizi qani eləmir? Mən ümumiyyətlə danışıram ki, yəni orada verilən məlumatlar tək 11-ci sinifi çıxmaq şərti ilə... Azdır o məlumatlar? 11-ci sinifi çıxmaq şərti ilə qalan siniflərdə verilən məlumatı biz kifayət dərəcədə qəbul edəmirik. Bir 11-ci, yəni adizə bir şəhidin verilməyi, yəni elə götürək birinci şəhidlər xiyabanı haqqında. Mən xayiş eləyəm, birinci sinifi deyilsin. Bəli, oradakı məlumat siz bayaq qeyd elədiniz ki, 6 yaşında uşaq nəyi anlayacaq? Allaha şükür, bugün uşaqlar o dərəcədə, kiçik yaşlı uşaqlar o dərəcədə inkişaf eləyiblər ki, bütün yəni bu texnikanın, elmin inkişafı artıq o kiçik yaşlı uşaqlarda da o inkişafı biraz ilələ. Yox, siz o 6 yaşında uşaqlarını oxumusunuz? Bəli, bu materiala baxaq. Bundan artıq nə vermək olur? Yaxın vaxtlarda oxumasam da, amma oxumuşam. Baxın, 4 ilin kitabıdır. Çox kiçik məlumat verir. Biz faktla danışaq, bizə milyonlarla insan baxacaq. Ona görə biz faktla danışaq. Birinci sinif uşağı 6 yaşında uşaqdır. Yəni ki, mən jurnalist olaraq sizə sual verirəm. Yəni, Təhsil Nazirliyinin müdafiə etmirəm burada. Sadəcə nəyi qavraya bilərdi? Oxuyun onu zəhmət olmasa özünüzlə. Sizlərdən kimin münasibət olsa mikrofonu bir-birinizə... Neçənci sinif istəyirsiniz? Xahiş edirəm, münasibətimi mən... Bəli, buyurun, buyurun. Mən də 20 yanvar 50-yəm və izləyirəm. O dərsliklərdə ola bilər ki, Larisa haqqında məlumat verilsin. Bəs yaxşı, o biri qəhrəmanlıq haqqında niyə məlumat verilməsin? Yəni, silsili olaraq kitabların dərslikdən, yəni illərindən 1-ci sinif, 5-ci sinif, 10-cu sinif, bunların hər birində hər hansı bir qəhrəmanlıq haqqında yazılsaydı, daha yaxşı olardı, daha yaxşı qavrayardı. İndi bir dənə Larisanı tanıyırlar və digərləri. Orada elə epizodlar var ki, elə qəhrəmanlıqlar var ki, yəni... İstər Lənkəran, bilirsiniz də, hadisələr Lənkəranda cəllabatda, Nevçalada olubdur.
Orada elə qəhrəmanlıqlar var ki, inandırım sizə, o uşaqlar oxuyandan sonra, yəni o vətənpərvərlik ruhu onlarda daha yüksək olar. Nəyə görə? Çünki onu görərlər ki, belə qəhrəmanlarımız da olubdur. Yəni bu nöqteyi nəzərdən o kitablarda bir nəfər haqqında və yaxud qısa bir ki, Bəxtiyar Vahabzadənin şeiri, bunun əsas məqsəd ondan ibarətdir ki, vətənpərvərlik ruhunu cavan nəsildə yüksəltmək üçün qəhrəmanlıqları daha çox səpkidə yazmaq lazımdır. Bax, irad bundan ibarətdir. Yəni, siz də bizi düz başa düşünün ki, biz o hadisələri şahidiyik, şahid olmuşuq. Biz orada olan hadisələri gözümüzlə gördüyümüzə görə... Biz də sizinlə bir yerdə olmuşuq, bizdən ayrı olmamışıq. Yox, elə deyil. Mən həmişə demişəm, bu sözü deyirəm. Burada tək 134-140 şəhid və yaxud 328-450 olmayıbdır. Mən bəli, orada bütün Azərbaycan xalqı o qəhrəmanlıq göstərib. Milyonlarla insan o piketlərdə dayanıbdır ki, bizim ana bacılarımıza, ailələrimizə silahlı təcavüz olmasın. Buna görə biz çıxmışıq ora. Sadəcə olaraq o güllər bizə dəyibdi. Və şəhid olanlara Allah rəhmət etsin, onlara dəyibdi. Yəni bu bizim bir qəhrəmanlıq sənəmlərimizdirsə, o qəhrəmanlıq epizodlarını bir ayrı... Daha çox insanı tanıyaq. Ümumiyyətlə, milli qəhrəmanlardan danışanda da biz bu məsələni çox qabardırıq. Bəli. Amma ki, sözsüz ki, çox adam tanımalıyıq. Amma məsələ adların əzbərlənməsində, tarixi rəqəmlərin əzbərlənməsində deyil, mahiyyətinin dərk olunmasındadır. Yəni, onu deyirəm, bəs adlar... Bizə əsas mahiyyətin dərk olunması lazımdır. Əsas da odur ki, yəni addan gedirsə söhbət, yəni konkret bir şəxs bir qəhrəmanlıq edibsə, onun adı da çəkilməlidir. Onun etdiyi qəhrəmanlıq da göstərilməlidir. Çox gözəl bir bədii, yəni formada göstərilməlidir. Bu elə çatmalıdır ki, o uşaq onu oxuyandan sonra, dərsliyi, desin ki, mən də artıq gedirəm hərbiyə, hərbiçi olacağım, döyüşə getməliyəm. Sosial-psixoloji məqam məsələsi var burada. Bu sosial-psixoloji məqamın birincisi ondan ibarətdir ki, mən belə başa düşdüm ki, yəni ölülərə dəyər verilirsə, dirilərə də dəyər verilməlidir. Tam razıyam. Bəli. Bunlar da o hadisələrdə ölə də bilərdilər. Yəni öləndən sonra hökmən bunlara hörmət edilməlidir. Bu bir. İkincisi, təhsildə ən güclü inzibati amiri sistemi Sovet dövründə olub. Fark məmələ deyil mi? Mən elə bir tarixçi tanımıram ki, şəxsən, heç bütün Sovet İttifaqı qəhrəmanlarını demirəm, təhcə Azərbaycandan olan Sovet İttifaqı qəhrəmanı 34 nəfərin 34-ünü dəzbər tanısın. Mümkün deyil. İkisini, üçünü tanıyırdıq da. Maksimum ikisini ya üçünü Mehdi Hüseynzadəni tanıyırdıq, Qafur Məmmədovu tanıyırdıq, səhv eləmirəm, elə deyil mi? Onun 34-ünü də... Amma yenə də azını tanıyırdıq, hamısını tanımırdıq. Onun 34-ünü də biz əzbər tanımırdıq. Halbuki təhsildə, yenə deyirəm, inzibati əmri sisteminin olduğu bir dövrdə. İndi demokratik bir şəraitdə, əgər hər sinifdə, yəni bizim tariximiz çox zəngindir, onu da nəzərə alaq. 6000 illik tarix olan bir millət üçün bir dərslikdə əgər 20 yanvarda xatırlanırsa bunun özü böyük şeydir. Bu günləri aktual istənilən tarixi şeyin dərininə getmək lazımdır. Ancaq bir var mütəxəssis səviyyəsində, bir də var birinci sinifə gedən uşaq səviyyəsində. Yəni birinci sinifə gedən uşağa ondan artıq nəyisə yükləmək düzgün deyil. Onda bizim ermənilərlə heç bir fərqimiz yoxdur. Niyə? Çünki kilsiyə gedən erməni uşağı birinci ağlaşmadan başlayır. 15-ci ildə bizi qırdılar, 15-ci ildə bizi qırdılar. O doğrudan da sonradan insan psixologiyasına çox pis təsir eləyir. Kərim müəllimin izah elədiyi aspektdən yanaşsaq, bəli, o oxuduğum material məni qane eləyir. Amma hər bir kəsin də özünün bir subyektiv fikirləri var. Biz də öz fikirlərimizi dedik. Amma Kərim müəllimin izah elədiyi formada, bəli, o yazı birinci sinif üçün normal bir yazıdır. Çox sağ olun. Əvvəllər, məsələn, tapşırılırdı, müəyyən nəşriyyat hazırlayırdı da, bilirsiniz, Sovet dövründə də belədir. İndi bu kitabın 4 il yaşı var da, 4 ildə hazırlanıb. İndi tenderlə də, biz dərsliklə bağlı bilmirik ki, nə yazırlar onun içərisində. Qiymətləndirmədən sonra görürük ki, bunun içində nə var. Amma çox, mən sizin fikirlərinizi hamınızı bölüşürəm. Təbii ki, biz də istəyirik material çox olsun. Amma Kərəm müəllim də dedi, yoldaşlar da ola bilsin, təhsil işçilər də var burada. Yəni, bir mövzuya o şagirdin yaşı, səviyyəsi, qavrayacağı qədər və bizim dərsliyə verilən tələblər var. O tələblər bəzən deyirlər bizə ki, ermənilər haqqında, mən oğlum bir dəqiqə, ermənilər haqqında orada kəskin ifadə işlətmək lazımdır. Nə bilim nə, dərsliyə verilən dünyada tələblər var. Tolerantlıq var, başqalarına hörmət var. Bizdən asılı olmayaraq belə şeylər var, onu biz gözləməliyik. Əgər belə şeylər varsa, ayrı monoqrafiya şəklində bu fikirləri yazmaq olar, mətbuatda yazmaq olar, televiziyada vermək olar, çıxışlarda vermək olar. Amma dərsliyin öz tələbləri var və
ve metodik aparatı var. Ona göre bu şeyleri sıkıştırak. Çok sağ olun ki siz de o fikrinizi sonda dediniz ki ümumi aspektten yanaşanda bu meseleler özel. Ben. Kaldı mektepliler için. Larisa mektepli olduğu için. Böyük adamlar demir ki hele. Mektepli olduğu için bir örnekti ki bak bu sizin sınıf yoldaşlarımızdan biriydi. Ay uşaqlarımız bak belədir. Çok sağ olun. Dikkat. Bizim müzakirəmizi bir sorgu devam ettirir. Birlikte bakırıq sonra size söz verirəm. Buyurun. Ali və orta məktəb təhsillərində 20 yanvar hadisəsinin mahiyyəti lazımı qədər açılır mı? Əlbəttə ki, yox. Ona görə ki, indi uşaqların əksəriyyətindən soruşursan, elə belə tarixi rəqəm deyirlər adama. Amma onun necə baş verdiyi, nə vaxt baş verdiyini, deyirlər, amma nəydən səbəbini, obyektiv səbəblərini izah edə bilmirlər. Mən deyərdim ki, bu işləri daha da intensivləşdirmək lazımdır. Məncə, yaxşı tədris edəsələr, uşaqları tarixi, yəni keçmişi barədə yaxşı məlumatlandırsalar, uşaqlar da bilərlər ki, kim kimdir də, tanıyarlar. Həm özümüzü tanısınlar, həm keçmişdəki babalarımızı tanısınlar ki, kimləri, yəni dayıları, əmiləri olar ki, nəyə görə yollarında, məsələn, qanlarından keçiblər ki, onlar azadlıqlarını qorusunlar. Gələcək nəsil bilməlidir ki, 20 yanvarda nə olub, hansı hadisələr olub, necə inkişaf edib, Sovet ordusu necə Azərbaycana daxil olub, nə qədər adamı qırıb. Bu bütün bu hadisələr açılmalıdır orada. Orta məktəbdə bunlar bir dərs şey kimi təqdim olunmalıdır. Nə deyirlər, necə deyim üstə? Vəsadət kimi, dərs vəsadət kimi təqdim olunmalıdır. Bu yayılmalıdır. Bu gündəlik, bu bizim gündəlik işimizdir. Yəni uşaqların indi düzdür, ola bilsin elə hesab eləyirlər ki, uşaqdır, o nöqtəyi nəzərdən götürürlər. Amma mənə elə hesab eləyirəm ki, onu daha dolğun şəkildə vermək olar. Bəlkə biz, Vahid müəllim, doğrudan da yeni formalar üstündə düşünməliyik. Bugün dərslik haqqında danışanlar bəlkə heç bu faktları eşitməmişlər ki, 11 sinifin bəlkə hansında... Bəlkə dərsliklərə də baxmayıblar, Fahim müəllim. Uşaqlar bəlkə zəif oxuyurlar. Orada bir fikir də səsləndi ki, uşaqlardan soruşuruq mahiyyətini... Amma bu kimi yanaşmır bu məsələyə. Buyurun, mikrofona. Deməli... Burada yani münasibət bildirənin əksəriyyəti dərslərdən xəbərsiz olan adamlardır. Dərslər haqqında münasibət bildirirlər ki, yəni dərslikdə heç nə yoxdur. Əslində qalanda dərslərdə kifayət qədər məlumat var. Yəni biz ona fikir verməliyik ki, biz bu məlumatları oxuyuruqmu? Yəni şagirdlər bu məlumatları oxumurlarsa, hələ ona görə mən deyirəm, şagirdə sual verəndə şagird bilmir. O demək deyil ki, kitab deyişinə yoxdur. Şagird məlumatı oxumur, bilmir. Sizi də eşidək. Biz bundan sonra bizim qısa vaxtımız qalıb, həmin vaxtı biz internet saytlarına sərf eləyəcəyik. Qliyevimin Bakı Dövlət Universiteti politologiya 3-cü kurs. Mənim də fikrimdə kifayət qədər qənaətbəxş məlumatlar var. İlhamla Fərizənin arasında olan məhəbbət hissləri istər bir qara parta boş qalıb, Larisa haqqında şeir, həyata düşüb çörək alıb evə qayıtmayan, şəhidin həyatına dair olan məqalələrdən başqa bizə nə lazımdır? Bütün hissləri ilə bizə çatdırılır. Lakin bir başqa aspektdən də yanaşmaq olar ki, yəni bu ermənilər hansı duyğular, hansı hisslər altında bunlar, bu prosesi həyata çatdırıblar? Onların xarici görkəmləri, həyata keçirdikləri amillər, yerlər haraydı? Problem məncə bundadır. Bir də bir təklifim var ki, yəni problemin həllində hər kəs digərini, qarşısındakını müqəssir saymasın. Hamı birgə işləməlidir. Məsələn, 20 yanvar təşkilatının rəhbəri heç düşünübmü ki, Təhsil Nazirliyinin müəyyən qurumunun bir təşkilatçı Səlahiyyətdin nümayəndəsi ilə birgə hər hansı bir məktəbdə müəyyən bir tədbir həyata keçirsin, şagirdlərlə görüş. Hörmətli jurnalistimiz də həmin o görüşü yəni öz məqaləsində qeyd edə bilərdi. Bu da hər birimizin müəyyən qədər öz üstümüzə düşən vətəndaş borcunu da yerinə yetirməyimiz olardı. Sultan müəllim, sizə ünvanlanmış sual. Bəli, çox. Məsələ xanım, bayaq siz də sual verdiniz. Həmin sual da cavabsız qaldı ki, bəs 20 yanvar cəmiyyəti bir təşkilat kimi hansı fəaliyyət göstərib? Demək, bizim ən böyük bəlalarımızdan biri də hansısa diskussiyalarda oturub danışan vaxtı dediyimiz sözlərlə kabinetlərə girəndə özümüzün apardığımız tamam fərqli-fərqli şeylərdir. O bir tərəfdən ki, sizin təşkilatda birləşib? Bəli. Nə qədər təşkilatınızın üzvü var? Yəni, Azərbaycan Respublikasında bu gün 329 nəfər, 20 yanvar 50 var və bütün 50-lər də 20 yanvar cəmiyyətində birləşiblər. Yəni, kənarda qalan... Orta məktəblərdə hansısa görüşlər, şagirdlərlə... Bəli, orta məktəblərlə, mən o formada qeyd edə bilərəm ki, bəli, orta məktəblərlə müəyyən tədbirləri biz haradasa keçirdik. Nömrələrini də sayə bilərik, məsələn, 5 nömrəli məktəbdir, 132 nömrəli məktəbdir, 46 nömrəli məktəbdən kənar tərbiyə işləri, dəfələrlə bizim tədbirlər. Yəni, kifayət qədər məktəbləri sayə bilərəm. Mən hörmətli tarixçi sözüm var. Bir də bizim tədbirlərə gedib getməmək. Demək, tədbirlərə biz gedirik.
Yəni bir il bundan qabaq biz orta məktəbdə görüşdə olduq 4-cü sinif tələbələri ilə. Məsələn, şəhid ailələri də yanımızda idi. 4-cü sinif tələbələrinə bir sual verdik ki, bu 20 yanvar hadisəsi nə üçün olmuşdu Azərbaycanda? Və bu gün bu əlillər kimlərdir? Bu gənc uşaqlar bu suala cavab verə bilmədilər. Mən bu söhbəti burada yazıram. Yəni siz əziyyət çəkmisiniz, yazmısınız. Bu günləri o ruhlandırma bizim tələbələrin arasında aparılmır. Və biz görüşləri eləyirik. Bu belə. Tarixçiyə belə demək istərdim. Demək, tarix bizim gələcəyimizdir və bizim gələcək övladlarımızın biliyidir. Demişəm, yenə də deyirəm, bizim tarixçilərimiz işləməlidir. Bizim gələcək övladlarımıza bu tariximizi gələcəkdə bildirməlidirlər, öyrənməlidirlər. Mikrofona deyin, zəhmət olmasa mikrofona, amma konkret xahiş edirəm. Əvvəlcə sizə təşəkkürümüzü bildirir bizə bunu yığdığınıza, dəvət elədiyinizə görə. İkinci, mən tarixçi bu yoldaşa müəllimə sual verə bilərdim ki, Kərəm müəllim, əgər bu 20 yanvar olmasaydı, azadlığımız olmasaydı, yenə bu bizim azadlığı, müstəqilliyimizi qazana biləcəkdik, yoxsa yox? Çox vaxt biz kitabları qınıyırıq. Adicə bizim burada heç bir saat çəkməyən söhbətimiz əsnasında mənim dediyim söz indidən yadda qalmıyor. Mən söhbətimizin əvvəlində dedim ki, tarixi hadisələrə səbəb, gedişat və nəticə olaraq dəyər verilir. Səbəbini dedik, gedişini də dedik. Nəticəsi nə oldu? 20 yanvarın Azərbaycan müstəqilliyə qovuşdu. Və mən misal da çəkdim ki, Orta Asiya Respublikalarına misal çəkildi ki, niyə Orta Asiyada da qan töküldü? Almatada bəyəm qan tökülmədi? Bəli, 86-cı ildə. Düşənbədə qan töküldü. Yəni, azadlıq verilmir, azadlıq alınır. Və 20 yanvar həmən bizim azadlığa gedən yolumuzun belə də əsas aparıcısı oldu. Ona görə bizim tariximizi öyrənməliyik və obyektiv şəkildə dərsliklərimiz də ona doğru aparır. O ki, qaldı onun keçilmə, təqdim edilmə məsələsi, o tamam ayrı məsələ. Və bizim necə öyrənməyimiz məsələsi çox mühüm məsələdir. Mən İradə xanımı dəvət edirəm. Siz nə deyirdinizsə İradə xanım gələnə qədər. Mən deyirdim ki, yəni, kitablar elə yazılmalıdır ki, elə tərzdə yazılmalıdır ki, o şagirdin yaddaşında böyük iz bıraxsın. Məsələn, mən 5-ci sinifdə Tomris'i oxumuşam. Onun qəhrəmanlıqları elə yazılıb ki, mənim yaddaşımda böyük iz bıraxıb. 5-ci sinifdə də, məsələn, hər hansı bir şəhidin adı yazılsa, onun qəhrəmanlıqları yazılsa, heç mən... Forması haqqında düşünməliyik. Necə ki, türklər biz həmişə burada təkrar-təkrar deyirik. Çanaqqala döyüşü ilə bağlı cizgi filmi təqdim edirlər və uşaqlar da böyüklər ona necə həvəsinə baxırlar və yaddaşımıza hopur. Mütləq forması haqqında düşünməliyik. Mən inanıram ki, bu 5-ci sinif uşaqlarının hamısının yaddaşında qalar. Belə tərzdə, yəni Tomris'i necə təsvir ediblərsə, belə tərzdə qəhrəmanları təsvir eləsə, çox böyük yaddaşlıqlardan iz bıraxılır. Mikrofonu ötürün. Siz bu tərəfin mikrofonun zəhmət olmasa mənə verin, mən sizə qaytararam. İradə xanım, sizdən xahiş eləyəcəm. Özünüzü tanıdasınız. Mən saxlayıram. İradə xanım, özünü təqdim eləsin, mən saxlayıram. İradə Rəhbərova, İnformasiya Texnologiyaları İnstitutunda sektor müdiriyəm. Siz o saytlara baxın, zəhmət olmasa açın, biz özümüz də bir adi oxucu kimi girəndə ona qədər mən bilmək istəyirəm siz nə deyirsiniz. Bizim apardığımız tədqiqatlar nəticəsində məlum olub ki, demək, bildiyimiz, əgər o hadisələri yadımıza salsaq, demək, enerji blokunun partladılması, sonra Azərbaycanın informasiya blokadasına alınması, dezinformasiyaların yayılması, sonra iclasların, belə deyək, tədbirlərin keçirilməməsi, bunlar hamısı informasiya müharibəsinin ünsürləridir. Buna bir mənalı şəkildə demək olar ki, aparılan bu 20 yanvar hadisəsi, demək, ölkəmizə qarşı aparılan informasiya müharibəsi idi. Bilirsiniz, bu hadisələr, ondan sonrakı hadisələr də bunu sübut etdi. Çünki orada olan ünsürləri biz digər hadisələrdə də şahid olduq. Bu informasiya müharibəsi bugünə qədər də davam edir. Ancaq indi bu dəqiqə əlimizdə olan vasitələrlə biz dünya ictimaiyyətinə çıxa bilirik. Biz baş verən hadisələri düzgün qiymətləndirib dünya ictimaiyyətinə çatdırmaq vasitələrimiz var. Bunlar nədir? Bütün, demək ki, internetdir, domen adları vasitəsilə dünya ictimaiyyətinə çıxıb, demək, informasiyaları orada yerləşdirə bilərik. Televiziya, kütləvi informasiya vasitələri, bilirsiniz ki, hər bir, demək, televiziya kanalının özünün internet saytı var. Orada canlı olaraq, demək, bugün, bu bir neçə gün ərzində keçirilən tədbirlər orada canlı olaraq göstərilir, müxtəlif dillərdə göstərilir. Amma bizi maraqlandıran birinci sual ondan ibarət ki, Azərbaycanda 20 yanvar adında mükəmməl bir sayt var yoxsa yox və biz bunu
real olaraq baxıb görmək istəyirik. 20 yanvar adı bilirsiniz necədir? İnformasiya müharibəsini elə bizim Azərbaycanın belə deyək coğrafi adları, milli mənəvi dəyərləri, bir hadisələri ilə bağlı domen adlarını alırlar, götürürlər, bəd niyyətlərlə götürürlər və orada dezinformasiyalar yerləşdirirlər. Bu dəqiqə mən deyə bilə belə əminliklə deyə bilərəm ki, bir neçə məsəl 20 yanvar tragediyası, Januari 1990 adlı saytlarımız satışdadır. Yəni götürülüb, adlar götürülüb, müəyyən məqsədlərlə, məlum məsələdir ki, yaxşı məqsədlə yox, pis məqsədlə götürülür və orada demək insanları, beyinləri manipulyasiya edən informasiyalar orada yerləşdirilir ki, bu hadisəyə qiymət vermək biraz da çətinləşsin. Məqsəd odur. Ancaq başqa dövlət saytlarında, mən əminliklə deyə bilərəm, dövlət saytlarında, qeyri-dövlət təşkilatlarının saytlarında qanlı yaddaş, tariximiz, belə bölmələr var və orada ətraflı şəkildə bu informasiyalar... Amma konkret olaraq 20 yanvar adında bizim saytlarımız elə bir saytımız yoxdur. Nə Azərbaycan dilində, nə başqa dillərdə. Buyurun, Rəadə xanım. Mən elə demək istəyirəm ki, məsələn, tutaq ki, hər hansı bir Azərbaycan vətəndaşı 20 yanvar haqqında, hadisələr haqqında bir məlumata baxmaq istəyir. O nə edir, əgər internetə daxil olursa? İlk növbədə hər hansı bir axtarış saytında 20 yanvar sözünü yazır və axtarışa verir. Nəticədə nə əldə olunur? Konkret sayt gəlmir. Ayrı-ayrı bloqlar, ayrı-ayrı forumlar gəlir və eyni zamanda 20 yanvar adı ilə Wikipediyada, yəni ki, dünyada ən böyük ensiklopediyadır və o ensiklopediyadakı informasiyalar gəlir. Ona nəzərə alın ki, bu ensiklopediyalardakı informasiyalar yalnız vətəndaşlar tərəfindən, yəni könüllülər tərəfindən yaradılır. Yəni, ola bilər ki, bir-birinə uyğun gəlməyə məlumatlar var burada. Belə çıxır ki, onların həqiqətdə nə dərəcədə uyğun olub-olmaması da şübhə altındadır. Yəni ki, hər hansı bir vətəndaş məlumatı buradan alır. İndi baxaq görək, əgər məlumatı hər hansı bir axtarış verərkən bizim rəsmi saytlarımız olsaydı, 20 yanvara aid dəqiq, dolğun, geniş məlumat saytlarımız olsaydı, bizim belə bir hər hansı bir saytlara, bloqlara və yaxud da Wikipedia, ensiklopediyasına girmək ehtiyacımız qalardı mı? Çünki nə üçün deyirəm? Məsələn, Azərbaycan dilində 20 yanvar haqqında olan informasiya doğrudur. Yəni düzgündür. Yəni bunu Azərbaycan vətəndaşları özlərinin başına gələn faciələrlə əlaqəli çoxlar da oran o hadisələrin şahidləri olan insanlardır. Onu daxil ediblər. Bəs başqa dillərdə? Bəs başqa dillərdə? İngilis dilində, rus dilində, türk dilində olan ensiklopedik materiala baxaq. Elə türk dilində baxaq materiala. Burada nə qədər böyük səhvlər var. Hətta deyərdim ki, Azərbaycan vətəndaşının qüruruna toxunan səhvlər var. Yəni, burada tamamilə təhrif olunmuş informasiya gedir və hətta göstərir ki, olaylarda 32 erməni öldürülüb və burada Rus ordusu erməniləri xilas eləmək üçün gəlib və s. Bax, bunların qarşısını almaq lazımdır. Bu, özü də böyük informasiya müharibəsidir. Yəni, 20 yanvar haqqında, Qara Ocaq haqqında informasiya almağa gələn Türk vətəndaşı bu informasiyayla tanış olur. Tamamilə yanlış bir məlumat. Tamam yanlış bir informasiya gedir. Və bu da Rəna xanım da dedi, informasiya müharibəsində bizim bir növ uduzmağımıza gəlib çıxara bilər. Yəni 20 yanvar hadisələri təkcə Azərbaycan dilində, Azərbaycan vətəndaşları üçün deyilməli deyil. Bunlar həm türk dilində, həm ingilis dilində, həm alman dilində, həm ukrayn dilində və s. dillərdə deməlidir, deyilməlidir. Eyni zamanda bir faktda da baxın. Baxın, görürsünüz, burada dillər var. Yəni 20 yanvar hadisələri hansı dillərdə göstərilib? Hələ bunların da yarısından çoxu təhrif olunmuşdur. Hətta sizə deyim ki, elə informasiyalar var ki, burada onların ümumiyyətlə düzgünlüyə heç bir həqiqət uyğunluğu yoxdur. İndi özə bir məsələdə mən sizə qeyd etmək lazımdır ki, Wikipedia ensiklopediyası 280 dildədir. Və 20 yanvar hadisələrində burada cəmi heç 12-15 dildə informasiya yoxdur. Niyə üçün bu 280-in 280-ında da bu hadisələr haqqında informasiya olmasın? Və bunları, yəni düzdür. Özümüzə ünvanladığımız sualın cavabını özümüz də verə bilmirik. Verə bilmirik. Yəni ki, düzdür. Deyə bilərsiniz ki, Wikipedia özü açıq saytdır. Burada kimisi daxil ola bilər. Amma buna ayrı-ayrı kütləvi informasiya vasitələri, eyni zamanda alimlərimiz də nəzarət eləməlidir. Buradakı informasiyalar nə dərəcədə düzgündür. Həm daha çox informasiya verməsi, həm də bu qədər ciddi yanlışlığın və dünya ictimaiyyəti nə dərəcədə bu informasiyanı qavrayır və hansı faktlara görə əsaslanır. Və təsəvvür edin ki, burada saytları və istinadlar verir. Hər bir yəni, informasiyanın doğruluğunu sübut eləmək üçün həmən o informasiyanı yazan şəxs, yəqin ki, bunu da yazan ermənidir, mən belə başa düşürəm, görürsünüz, keçidlər verir. Və diqqətlə baxsanız, bu keçidlər də müxtəlif
ölkələrdə erməni jurnalistlər tərəfindən verilmiş məlumatlara istinad edilir. Və bu da bizim səhvlərimizdən biridir. Yəni, deyirsiniz ki, tarix, əgər biz buna belə bir baş soyuqluq göstərsək, bunlara bu faktlara fikir verməsək, 50 ildən sonra, 100 ildən sonra bu 20 yanvar faciəsini artıq bizim əksimizə istifadə edə bilərlər. Bunlar bir də nə sual? Əlbəttə olar. Bəs ona heç bir yerdə nəzarət yoxdur? Yoxdur. Bu kim eləməlidir sizcə? Bunu məsələn mən Azərbaycan dilində Vikipediyanın administratoruyam. Azərbaycan dilində Vikipediyanı məsələn mən nəzarət edirəm. Amma ki rus dilindəkinə ruslar nəzarət edir, ingilis dilində ingilislər və s. Ona görə də məsələn çox dillərdəki ensiklopediya. Bəs Türkiyə deyirsiniz Türkiyə bir material verib. Səfər var. Ona kim baxır? Ona burada bilirsiniz necə deyir? Türk vətəndaşları baxmalıdır, amma Türkiyədə bilirsiniz ki ermənilər də çoxdur. Yəni ki, beynəlxalq Azərbaycan haqqında, Azərbaycan tarixi haqqında, milli mədəni dəyərləri haqqında elə bir məlumat yerləşdirməz. İnformasiyaları türk ermənilər nəzarətdə saxlayırlar bilə-bilə. Yəni onların bu xüsusi proqramı var. Onlar bütün Azərbaycan sizin nazirlik olaraq heç bir ora qarışmaq imkanınız yoxdur. Mən öyrənmək istəyirəm. Sizin dediyinizə mən cavab verirəm. Mən mütəxəssis deyiləm bu sahədə. Bilirsiniz nədir? Bizdə bütün məsələlərdə olduğu kimi burada da biz göstəriş gözləyirik. Hər şey mərkəzləşdirilir. Buyurun, baxın, Qarabağla bağlı hamı fikirləşir ki, prezident nə eləməlidir? Müdafiə naziri nə eləməlidir? Amma sən nə eləməlisən, mən nə eləməliyəm? Bəli, hər birimizin... 20 yanvar da onun kimi, başqaları da onun kimi. Vətəndaş cəmiyyəti iştirak eləmir bu proseslərdə, ona görə. Tamamilə, mən onun məqsədindən sualı verirdim. Amma bizim institut təşəbbüsü öz öhdəsinə götürüb və bunları özü heç bir maliyyə vəsaiti almadan nəzarət edirik. Burada maliyyə vəsaiti gözlənilməz. Ancaq təmpərvərliyə. Həm də Azərbaycanca olan materiallar. Bəli, təkcə Azərbaycanca yox, rus dilində. Yəni bildiyimiz, bizdə nə qədər, məsələn, rus dilini bilənlər var, ingilis dilini bilənlər var. Biz o qrupla işləyirik, o qrup əsasında. Məsələn, bizdə fransız dilini bilən, Alman dilini bilən, Ukrayna dilini bilən, yəni burada 280 dili bilən mütəxəssis lazımdır. Bu təkcə bizim təşkilatın gücü çatmaz. Bunun xüsusi bir plan qurulmalıdır, bir idarə qaldırılmalıdır. Bu məsələ hər halda bir yerdən qaldırılmalıdır. Yəni görürsünüz, Google-da biz axtarış verdik, 20 yanvar gəldi Wikipedia. Türk dilində olan istifadəçi girəcək bu informasiyaya baxacaq. Və bu da bizim, bax, bu artıq həmən faciənin davamıdır. Bax, mənim, o deməkdir, la, türk qoyub onu oraya. Yox, aydın məsələ, bizdən də bəlkə də. Onu mən də qoyabıram, siz də qoyabıram. Bəli, aydındır. Tarixinə baxsaq, burada görərik. Burada kimlər burada iştirak edirlər və orada, burada hətta mən bəzi istifadəçiləri özünü də tanıyıram. Məsələn, ermənilər var. Məsələn, biri var, elə bunu göstərimsə, Tagabey. Hətta bu ilə mənim kiçik bir informasiya müharibəm də olmuşdu. Yəni ki, burada mən özüm də məsələn, bu ilə çox konfliktdəyəm. Yəni bu Azərbaycan haqqında, Azərbaycan milli mədəni dəyərləri, həqiqətləri haqqında olan bütün türk dilində olan informasiyaları nəzarət edir. Həm də bir məsələyə istəyirdim ki, mən bir suala cavab almaq istəyirəm sizdən. Yəni, biz axtarış verəndə hansı informasiyanın önə keçməsinin də bir texnoloji əsası var. Demək, Vəsilə xanım, məsələ belədir. Yəni, necə yerləşdirilir məlumatlar ki, ermənilərin və başqa millətlərin yerləşdirdiyi informasiyalar ilk çıxır? Bəli. Demək, məsələ belədir də. Mən özüm damiyyə sahəsinin mütəxəssisi olduğu üçün o sahə ilə bağlı demək istəyirəm. Məsələn, tutaq ki, məqsədli şəkildə damiyyələr alınır. Tutaq ki, bizim, belə deyək də, milli mənəvi dəyərlərimizi əks etdirən damiyyə adı alınır, düzdür. Və orada dezinformasiyalar yerləşdirilir. Sonra üçüncü məsələ nədir? İradə xanımın dediyi kimi, axtarış sistemində, demək, həmin istifadəçiyə həmin informasiyanı təqdim etmək. Bunun üçün nə edirlər? Xüsusi optimizator proqramlar var. Ondan istifadə etməklə, demək, həmin saytı önə gətirirlər. Biz axtarış verəndə, demək, bizim doğru informasiyalarımız yox, demək ki, dezinformasiya ilə bağlı olan həmin saytlar önə gəlir. Yəni, daha çox açar söz yerləşdirirlər. Açar söz yerləşdirirlər. Bizim əlimizə gələn 10 informasiyanın, tutaq ki, 7-si, 8-i, məhz ermənilərin yerləşdirilir. Onunla da öz, demək, bunlar məqsəd nədir? Demək, manipulyasiya edirlər. Bütün, belə deyək də, beynəlxalq cəmiyyəti çaşdırırlar, vəziyyəti, yəni vəziyyət haqqında, mövcud olan proseslər, hadisə haqqında yanlış təsəvvür yaradırlar. Bu da informasiya müharibəsinin bir istiqamətidir. Yəni, informasiya müharibəsinin müxtəlif istiqamətləri var. İnternet vasitəsilə, domenlər vasitəsilə və başqa, belə deyək də, televiziya, kütləvi informasiya vasitəsilə, televiziya, radio vasitəsilə. Həm də bir faktı da unutmayaq ki, biz tutaq ki, hansısa alim araşdırma aparırsa, ola bilər ki, orada 100 material var, 100-ünə də baxa bilir. Amma bir jurnalist 5 materiala, 6 materiala baxdı, düşünür ki, kifayət elədi və həm də yanlış materiala baxdı. Düzdür. Vəsilə xanım, bir şeydir, bir maraqlı faktı da qeyd edeyim də. Biz araşdırma aparılanda ermənilərin saytında
bilirəm, bugün 20 yanvar hadisəsi ilə bağlı münasibətimizi bildiririk. Xocalı hadisəsi ilə bağlı onların demək olar ki, sonsuz sayda saytları var. Yəni, adı da, domen adının adı da Xocalı getməklə, xocalı.net.com və s. müxtəlif, demək, transliterasiya demək, birləşmələrinə istifadə etməklə domen adları onlar tərəfindən alınıb. Ancaq məsələ ondadır ki, onların həm dövlət saytlarında, həm qeyri-dövlət təşkilatlarında, vətəndaş cəmiyyətlərinin saytlarında bir bənd kimi həmişə genosid bəndi göstərilir. O sayt o məsələyə daxili olmasa da həmişə o bir bənd kimi göstərilir orada. Məsəl üçün tutaq ki, girirsən ticarətlə bağlı saytına girirsən, görürsən bir bənd kimi yalan uydurma demək informasiyanı orada qoyurlar, müxtəlif dillərdə qoyurlar. Yəni bu bizdə də olsa daha yaxşı olar. Baxmayaraq ki, saytlar müxtəlif məqsədlərə xidmət edir. Ancaq hər halda tarixin mütləq bir yaddaş olmalıdır. Mütləq olmalıdır bəli orada. Bizim məsələn də qeyd etmək istəyirəm. Məsələn 20 yanvar burada çoxları dedilər 20 yanvar hadisələri araşdırılması hələ çox araşdırılmayıb və bunu sübut etmək üçün bir şey deyim. Biz rus dilində Wikipedia'da deməli 20 yanvar şəhidlərinin siyahısını yaradırdıq və burada onlar haqqında, hamısı haqqında informasiya tapa bilmədik. Görürsünüz, boşdur çoxsun. Harada axtarırdınız o informasiyanı? İnformasiya internetdə, müxtəlif ədəbiyyatlardan, kitabxanalardan, kitab informasiya var Azərbaycanda. İnformasiya var, amma kim əlaqəsi? İnformasiyaları, yəni biz birbaşa sizə müraciət eləmədik, düzdür. Amma biz bunu məsələn kütləvi informasiya vasitələrindən axtardıq, internet saytlarından axtardıq. Əgər siz ora daxil eləsəydiniz, biz onları götürüb məsələn bura daxil eləyərdik və bura daha geniş informasiya qoyardıq. Yəni ki, məsələn mən tövsiyə eləyərdim ki, məsələn o təşkilat özü məsələn bunları nəzarət eləsə yaxşı olar. Məsələn, siz necə? Məsələn, Qarabağ haqqında da məlumatlar var. Hər müəyyən təşkilatlar var ki, onunla maraqlanır. O işlər görür Qarabağ bu işğal ilə əlaqədar. Məsələn, o saytlara baxsınlar. Heç olmasa Wikipedia ensiklopediyasında həmin onunla əlaqəli xəbərlərdir, ona əlaqəli materiallardır, ensiklopedik məqalələrdir. Onlara nəzarət eləsinlər. Biz onda bizim işimiz də azalar. Yəni yükü hamısı yük bizim üstümüzə düşməz. Məsələn, bu siyahını məsələn tamam, yarımçıq qaldı, tamamlanmaması. Yəni biz artıq burada gücümüz çatmadı. Yəni ki bunu məsələn hər təşkilat hər öz diqqətdə saxlayarsınız. Hər ikiniz çatan, bu müzakirədən sonra öhdəsinə düşən bu informasiyaları dolğun yaratsa, hətta məsələn dediyim kimi yenə görürsüz bu siyahının ancaq rus dilində var, başqa dillərdə yoxdur. Çox gözəl olardı ki, bu siyahı bütün dillərdə olardı. Həm türk dilində, həm də insanlar da görərdilər ki, çoxları cavanlardır. Yəni o vaxtları öldürülən insanların çoxları cavanlardır, çoxları tələbə və təşəkkür eləyirik İraci xanım. Çox sağ olun, minnətdarıq sizə. Bizim digər bir rayondan sualımız var. O sualı da eşidək. Eyüb Məmmədov Astara, sualım jurnalistlərədir. Kütləvi informasiya vasitələri niyə 20 yanvar qırğınları ilə bağlı yeni və dərin araşdırmalar aparmırlar? Buyurun. Bütün tədqiqatlara, araşdırmaların sosial sifarişi olmalıdır. Yəni, bayaqdan bizim bir saatdan çox danışdığımız ümumi nəticəyə belə gəlmək olar ki, sosial sifariş yoxdur. Və ola bilsin ki, hansı bir nazirlik və yaxud da bir hansı bir dövlət təşkilatı, hansısa bir yaxud da firma belə bir müsabiqə elan etsə, mən inandıram sizə ki, bu çox ciddi araşdırmalar aparılır. Yəni, müsabiqədən kənar biz könüllü olaraq vaxtımızı bilirsiniz, sərf eləyib, məqalə yazmaq, məqalə, məqalə yazmaq ayrı şeydir, araşdırma dərin aparmaq. Dərin araşdırmadan. Dərin araşdırma, vəsait böyük vəsait tələb edir, bəli. Son olaraq. Mən ümumiyyətlə bu məsələlərə ümumi olaraq yanaşmaq istəyirəm. İmyanvar məsələsinə. Burada bu auditoriyada həmin məsələlə bağlı müxtəlif mövzulardan danışıldı. Mən onu deyə bilərəm ki, yəni istər dərslərin yazılması məsələsi də, istər informasiyanın verilməsi məsələsi, bu yetərincə var. Yəni dərslərin yazılması da yetərincə var. Yəni 11-ci sinifdə Azərbaycan tarixində dərslik materialının daha çox verilməsi bu təbii haldır. Çünki 11-ci sinif Azərbaycan tarixində məhz həmin dövrə düşür, həmin tarix təfərrüatla göstərilir və aşağı dövrlərdə göstərilə bilməz. Çünki həmin dövrün başqa tarixi dövr məqamları var. Və ona görə də biz həmin məsələləri istər 6-cı, 7-ci, 8-ci sinif tarixinə və 9-10 tarixinə sala bilmərik. Bu da aydınlığının var. Qaldı ki, informasiya məsələsində. Mən informasiya məsələsində onu deyə bilərəm ki, məsələn, bayaq xanım göstərdi orada. Orada informasiya məsələsində ermənilər hansısa bir məlumatı səhv göndərir ya təhrif edir. Artıq biz bu informasiya müharibəsində harasa bir vaxt uzunmuş oluruq. Yəni onun verdiyi hər hansı bir səhv yalan bir məlumatla artıq biz yeni bir məlumat tapmaq istəyirik. Və buna görə də mən belə fikirləşirəm ki, bu məsələlər əlbəttə məşğul olmaq lazımdır, istər informasiya məsələsindən də, istər dərsliklərlə bağlı. Amma bu məsələlərin tam həlli, yəni biz gənclərin üzərinə düşür. Təbii ki, bu məsələni həll etmək üçün, bu məsələləri yeni format gətirmək üçün biz gənclər daha çox işləməliyik. Məsələn, mən bu ilin fevral ayı üçün iki beynəlxalq konfrans təşkil etmişəm, yəni beynəlxalq həm Xarici İşlər Naziri tərəfindən, həm də Milli Məclisin demək
iştirakına olacaq. Mən çox istərdim ki, belə bir konferansda inşallah 26 fevral tarixi üçündə belə bir beynəlxalq konferans təşkil edəcəm və həmin konferansda istər səfirliyin nümayəndələri, Azərbaycanda fəaliyyət göstərən diaspora təşkilatlarının nümayəndələri iştirak etsin. Yəni belə mən deyəndə hansı təşkilatın adından danışırsınız yəqin? Bəli, əlbəttə. Yəni həmin təşkilatların gənclər təşkilatlarının iştirakı istər Azərbaycan Gənclər və İdman Nazirliyinin iştirakından əlbəttə onların razılığı ilə mən bu məsələləri qaldırmışam ki, belə məsələlər həyata keçirilsin və bu məsələləri həll etməklə biz gənclər olaraq hər birimiz belə işlərə işləsək, yəni daha formatlı məsələlər əldə edə bilərik. Və buna görə də biz təbii ki, gənclər çox çalışmaq istər, xarici ölkələrdə təhsil alan gənclərimiz də bu məsələyə xüsusilə diqqət etməlidir. Məsələn, mən əgər bu gün hər hansısa bir universitet təhsil alıramsa, təbii ki, olaraq orada həmin bu Xocalı fəaliyyətində 20 yanvar fəaliyyəti ilə bağlı müxtəlif məlumatları verməliyəm. Həmin orada oxuyan tələbələrə çatdırmalıyam. Yəni belə biz dəyərləndirə bilərik, belə zamanı qazana bilərik. Bununla biz artıq bu məsələyə kömək etmiş olarıq və təbii ki, gündən-günə güclənən dövlətimiz də təbii ki, bu məsələlərin həllini tapacaq və bu həllini tapdıqda biz gənclərin üzərinə böyük qüvvə, böyük əmək düşür. Çox sağ olun. Sizin hər birinizə təşəkkür edirik. Danışa bilənlərə də, bilməyənlərə də və tamaşaçıların nəzərinə çatdırırıq ki, bir saat idi ki, İctimai Televiziyanın efirində ortaq məxrəc idi və biz bugünkü ortaq məxrəcdə yaxın tariximizə nəzər salırdıq. Biz bir saat əvvəl qeyd etdik ki, biz 4 sualın cavabını axtarırıq. Bugün Azərbaycan tarixçiləri 19-20 yanvar hadisələrini necə araşdırdılar? Yəni tarix bu hadisələrin tarix elmi təfərrüatına varıbmı? Biz bu sualımıza belə cavab aldıq ki, Azərbaycanın bu tarixi dövrü araşdırılıb və araşdırılır. İkinci sualımız o idi ki, media bu dərəcədə bu sahədə nə qədər fəaldır? Sualımızın cavabını belə aldıq ki, media mövsümü olaraq bu məsələlərə yanaşır. Üçüncü sualımız belə idi ki, bizim dərsliklərimizdəki materiallar bizi qane eləyirmi? Baxdıq və gördük ki, kifayət qədər materiallar var, baxır biz necə öyrənirik. Dördüncü sualımız belə idi ki, Azərbaycanda 19-20 yanvar hadisələri ilə bağlı mükəmməl saytımız varmı? Gördük ki, doğrudan da yeni formalar üstündə düşünməliyik. Görüşənə qədər.